Sağlam olmadan yaşam gözəl ola bilməz. Sağlamlığımızın qədrini bilək. Bu orqan orqanizmdə bir çox funksiyanı həyata keçirir. Ölçüsü çox kiçik olmasına baxmayaraq, problemləri heç də az olmur. Qalxana bənzər vəzi, onun xəstəlikləri və müalicəsi barədə bütün suallarımızı peşəkar mütəxəssisə verəcəyik. Canlı yayında qalxana bənzər vəzi problemlərindən danışacağıq. Sizi hər zaman kimi rahat, səmimi müzakirəyə dəvət edirik.